Salam əzizlərim, mənim necə insanlardan xoşum gəlir? Ümumiyyətlə, insanlarda nəyə fikir vermək lazımdır? İnsanı tanımaq üçün onun sadə insanlarla, yəni xüsusi sosial statusu olmayan, dırnaqçıqda məşhur olmayan, bilirsiniz də məşhur olmaq, tanınmış olmaq bizim ölkədə necədir? Yəni, heç bir sosial statusu olmayan, sadə bir insana münasibətinə baxmaq lazımdır. Çünki bir insan görürsən ki, sadə bir götürək çoban olsun, ayaqqab tikən olsun, yaxud bir dərzi olsun, ya da bir tutaq ki, hər hansısa bir məmur olsun, hər hansısa bir tanınmış olsun. Görürsən ki, bu sadə insan elə gözəl fikirlər söylüyür, heç kəs onları saymır. Amma bu tanınmışın, bu nə bir məmurun ən axmaq cümləsini də aforizmə döndərirlər. Ona görə də mən, bəzən elə olur ki, insanlar mənə, məsələn, xüsusi dəyər verirlər, hətta yaltaqlanırlar. Bəzən görürsən ki, o yan, bu yan nə isə əldə etmək üçün, hansısa bir fikri, hansısa yönəltmək üçün çalışırlar məni manipulyasiya eləməyə. Mən elə insanları həmişə kənarlaşdırmışam. Çünki mən insanlarda o şeyə fikir vermişəm ki, o insan sadə insanla, yəni ki, pullu olsun, pullu olmasın, şöhrəti olsun, şöhrəti olmasın. Yəni, hamıya eyni cür dəyər versin, eyni cür yanaşsın. Və amma bir heyf ki, bizim cəmiyyətdə bu yoxdur, ona görə də bax, bugündəyik. Çünki bizdə ya pul, tanışlıq, ya xətir, hörmətlə görürlər hər işi. Ona görə də bəyənmələr, like-lar, paylaşımlar, mən bu şeylərə heç vaxt fikir verməmişəm. Çünki o adekvat insanlar, o dərin düşünən, o mənim dediyim insanlar çox azdır, amma dünyada fərqi yaradan da o azlardır. Ona görə də, məsələn, görək, tutaq ki, həyatda hər hansı bir fəhlənin fikrini nəzərə almayıb, onun bossunun fikrinə, onun patronunun fikrinə xüsusi diqqətlə qulaq asıb, amma çox gözəl təkliflər irəli sürən bir adi insana saymamaq, onu görməzdən gələn insanlara mənim həyatımda yer yoxdur. Bir də mən doğruları, yəni mənim bildiyim doğruları söylüyürəmsə, mən bir şey demək istəyirəmsə, bütün dünya yaxamdan tutub yapışsa da mən onları deyəcəyəm. Və Mevlana deyir ki, heç nə vaxt, heç vaxt gec deyil, nə tez deyil, hər şey vaxtında olur. Ona görə əzizlərim, mənə kimsə ya mane olmağa, ya xahiş minnət eləməyə çalışmasın, yaxud da ki, sən bunu belə eləyirsən, belə deyirsən, heç kəs mənə deməsin. Çünki mən bu getdiyim 54 yaşım var və mən ölkəni bilirəm, o ki, insanını bilirəm, yəni mənim ölkəmdə insan necədir, necə yanaşır, kimə necə qiymət verir və mən o ölkədə aksiyalar keçirəndə də sadəcə gördüm insanların kimin, kim olduğunu. Ona görə də mənim umurumda deyil. Mənim yəni dəyər verdiklərim mən dəyər verirəm. Mən olduğum kimi görənlərə, qiymət verənlərə mən qiymət verirəm və məni yolumdan döndərmək istəyənlər ən əzizim olsa da onu kənarlaşdırıb qırağa qoyacağım. Kim ki doğruları söyləyəndə mənim yanımdadır, mənim həyatımda da onlar qalacaq. Ona görə siz olun, sonra deməyin ki, məsələn, hansısa insan mənə nə vaxtsa xəyanət edibdir, filan kəsə yaxşılıq eləmişəm, mənə arxa çeviribdir, falan filan. Yəni, siz o insanın başqa insanlara münasibətinə də fikir verin. Sadəcə sizi tərifləyirsə, hər hansı bir ağlı insan ağlı fikrini görməzdən gəlirsə, hər hansı bir ağlı insanı ağlına görə yox, insanları statusuna görə, nə bilim, o statuslarda bilinir də bizdə necə qazanılır, elə şeylərə görə qiymət verirsə, o insanlardan uzaq durun. Çünki bugün sizə yaltaqlanırsa, sabah başqa insana qabağında mənfəəti olacaq, sizə bir təpik vurub, sizə arxanı çevirib gedəcəkdir. Ona görə mən sadə insanımı o təndirdə çörək pişirən, o dirikdən mənə iki alma gətirib verən, o öz həyətindəki kartuşkanı qızartıb qabağıma qoyan, bir stəkan çay qoyan, amma mənim olduğum kimi qəbul edən, mənim qabağımı kötük yumbalamayan, bir tikə çörək üçün belə deyək, mübariz kimilərini, digər məmurların məmurlara girənlik etməyənlər, bax, bunlar mənim dalğamın insanlarıdır. Tanrı onları qorusun və ləyaqətli insanımı qorusun.